Sərt karantin rejiminin tətbiqi ilə əlaqədar işçilərin yalnız rəsmi portalda icazə almaqla işə çıxa biləcəklər. İcazələrin alınması üçün adətən asan imzadan istifadə olunur. Buna görə də asan imza sertifikatını yeniləmə prosesini onlayn etmək imkanı yaradılıb. Belə ki, asan imza sertifikatının qüvvədə olma müddəti bitdikdə, şəxslər müvafiq sertifikatı elektron qaydada yeniləyə biləcəklər. Yaradılan xidmət iki istiqamətdə istifadə olunacaq. Hazır ki, asan imza xidmətində istifadə müddəti bitmək üzrə olanlar elektron formada müraciət edib müddət uzada bilərlər. İkinci istiqamət isə mövcud asan imza, şəxsi tipli asan imza sertifikatı əsasında yeni dövlət və ya biznes tipli asan imza sertifikatının əldə edilməsidir. Hazır ki, asan imza sertifikatında istifadə müddəti bitməyə 30 gün qalmış istifadəçilər e-taxes.gov.az internet vergi dairəsi portalına daxil olub, sertifikatın müddətinin uzadılması ilə bağlı müraciət edə bilərlər. 30 günlük müddət bitdikdən sonra, yəni sertifikatın istifadə müddəti bitdikdən sonra növbəti 30 gün ərzində istifadəçi mobil operatora müraciət edib asan imza nömrəsini yeniləməlidir və bundan sonra asan imza sertifikatından istifadə edə bilər. Eyni zamanda mövcud şəxsi tipli asan imza sertifikatı ilə digər vergi ödəyicilərinə məxsus və yaxud da şəxsin öz sahibkarlıq fəaliyyəti ilə məşğul olması üçün iş tipli və yaxud da dövlət və ya bələdiyyə tipli sertifikatın alınması üçün qeyd etdiyim portal vasitəsilə müraciət etmək mümkündür.